I am Tofik Musaev. My dream is to be a number one in the universe. Crank it up. Necəsən Tofiq? Sağ ol, gözəm. Yaxşı yer seçdin görüş üçün. Həqiqətən. Bura yəqin sənə motivasiya verir də. Təbii. Yəni verilişimizin günkü qonağı deməzdim. Tofiq mənim dostumdur və həqiqətən bu insanın idmanından başqa xoşuma gələn dost niyə görə deyirəm? İnsan səmimilikdən söhbət edir və idmandan necə insan inkişaf eləməlidir. Ümumiyyətlə idmandan kənar necə olmalıdır? Yəni zalda insan necə olmalıdır? Həyatda nətər olmalıdır? O barədə bugünkü verilişimiz hələ ondan qurulacaq və çox maraqlı olacaq. Tofiqin özü bizim Azərbaycanda tanınmış idmançıdır. Verilişin əvvəlində də belə bir anonsumuz oldu, veriliş verilməmişdən qabaq. Hansı qəsəbədənsən? Çox adam bilmirdi ki, sən Primorskuda, yəni ki, böyümüsən. Sahil qəsəbəsi ki, sənin axırıncı döyüşündə də hələ bu məkanda sənə qarşıladılar. Adama xoş təsir yaradır da, yəni... Həmişə fəxr etmişəm, bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Eşk olsun! Bir insanın yaşadığı yerdə hörmət olmalıdır, ona qarşı diqqət olmalıdır, qayğı olmalıdır. Mənim fikrimdə yəni onun yaşadığı yerdən başlayır ki, yəni onun məhəlləsindən deyək, onun necə deyim, qonşularından deyək, yəni dostlarından deyək. İnsanlar var ki, bugünkü gün oturublar, deyirlər ki, bu mümkündür. Tofiqin özü yeri gələndə fəhləçiliyi ilə də məşğul olub, onu mən bilirəm, özü də danışacaq o barədə indi. Ona görə gedək və necə olub, harada olub, ondan bağlı informasiyanı ver. Siz də baxın, motivasiyanız artsın. Yəni hər şey həyatda mümkündür. Bu da məndən sizə hədiyə. Sizdə yox sənə. Mənə. Bu da məndən sənə hədiyə. Qəşəng. Buna bir daha fikir verin zəhmət olmasa. Sport. Super. Belə jurnallar tez olmalıdır. Bütün burada idmanla bağlı nə fikirlər varsa sənin tərəfin oradadır. Vah. Allah. Buyurun qardaş. Baxın. Görün. Buradan da baxın. Belə də bir görün. Həqiqətən. Tofiq halal olsun sənə. Çox sağ ol. Çünki Tofiq ümumiyyətlə çox adam indi ola bilər ki, axırıncı o reasondan o götürdüyün kəmər, Grand Prix kəmərini götürəndən sonra bəzi adamlar səni tanıyıb izləyir. Ancaq mənim özüm sənə kəmər götürməmişdən qabaq izləyirəm. Özün də bilsən, o barədə mən sənə məlumat vermişəm. Orada necə o samolota gedirsən, samolotda orada Ruslan sənə deyir ki, nə yiyirsən? Orada da kişmiş yiyirəm. Tofiq, nə yiyirsən? Orada sən, mən nəyə fikir verdim, o psixoloji olaraq rahatlıq var. Sən Azərbaycanı bizi təmsil edirsən, qardaş. Və ona görə tək Azərbaycanlılar yox, mənimlə gəlir ki, bütün müsəlmanlar, ümumiyyətlə, müsəlman vuruşanda ona dəstək olmalıdır, ürəklə. O idmançıya da o böyük bir dəstək olur, dəstəkləm adam daha çox ruhlanır. Bu yerə necə gəldin, hamıya maraqlıdır, indi hamı YouTube-dan belə baxır eləyir, yəni ki, indi çox yerdə müsahibə vermişsən. Amma bizim motivatorda müsahibəmiz tamam başqa olacaq və sənin dərindən tanıyacaqlar. Necə oldu ki, sən bu idmanı seçdin? Mən qeyd etmək istəyirəm ki, mən ilk növbədə karate ilə başlamışam, ilk elə yaşadığım yerdən başlamışam. Onunla bərabər bir çox idman növündən məşğul olmuşam, boksla məşğul olmuşam. Güləş, sərbəst güləşlə məşğul olmuşam. Ruslan müəllim Tofiq Musaevin məşqçisidir. Həm də Tofiqlə hələ yolda gələrkən məşqçi o sənə məşqçi kimi baxmır da. O bir böyük qardaş, bir müəllimdir. Bütün nə fikirlər varsa deyir, ona məsləhətləşirəm. Həm şəxsidə, həm belə, həm bölüşməkləri. Çünki o müəllim üçün çox vacib olan bir məsələdir. Biləm, Tofiq biraz yaxşı idmançı olsa da, yəni ki, nəticəsi göz qabağında, no, xarakterindən də bir balaca çətindir də. Baxır, kimi üçün çətindir, onu kim ki onu başa düşmür, tanımır, onun üçün ola bilsin çətin olsun. Mən Tofiqlə o qədər çox vaxt bir yerdə oluram ki, onun xəsiyyətini, onun özünü mən elə yaxşı, gözəl tanıyıram ki, mənim üçün heç də çətin deyil. Mən oğlumdan ayırmıram da onu.
Öyle Tofik'le öyle olur ki oğlumdan da çok vakit Tofik'le bir yerde olurum. Özümü kimi tanıyorum. Neçə ildir bir yerdəsiz? Yani ki sırf müəllim? 2011'den təxmini. 2011 təxmini belə olar. Belki de səhv deyirəm, ola bilsin bir il. Başka 2011-ci il. Yeter təxmini belə. Məndən qabaq Tofik vuruşub, Qazaxıstanda vuruşub. Bilmem, hə. Ondan sonra gedib əskərliyə, əskərlikdən sonra gəlib. Gəlib bizim zala, mənim bir dənə tələbəm olub Fuad. Mən bir yerdə gəliblər, Fuad deyib ki, biz müəllim. Tofiqin xoşuna gəlir bizim zalda, bizim bu havamız. Burada qalmaq istəyir. Mümkün problem deyil. Kitaya getmişik, Dağıstana getmişik, nə bilim, min dən yarışa getmişik. Qıraqdan indi qalib olub gələndə deyirlər ki, halaldır da, gəldi. Ancaq onun necə gəlib çıxmağı, hansı çətinlikləri var, o tərəfi heç kəs görmür. Yəni. O nə əziyyətlər çəkir. Elə olur ki, çəki salanda 14-15 yılı çəki salır. İndi görsən, ürəyi zadı gedir, oyla bir yerdə paranoya girirəm, tək qoymuram ona heç vaxt. Nəinki onu, vəbşi uşaqların hamısını. Mən bu idman növündə Respublika çempionatlarına yəni, üst tutandan sonra, artıq mən orada özümü doğrulduqdan sonra mən elə düşündüm ki, mən özümü, yəni, axtardığım idman növü doğrudan elə budur. Mən özümü bu idmanda görürəm. Çünki, yəni, uşaq vaxtı bildiyiniz kimi, hər bir insanın özünün həvəsi olur da başqa-başqa idmanlara. İstəyirsən o idmanla da məşğul olasan, başqa idman növündən də məşğul olasan, həyatda necə ki, insan öz-özünü axtarıb tapırsa, yəni öz mövqeyini bilirsə, yerini bilirsə, yəni idmanda da belə bir şey var da, düz tutun, irəliyirsənsə, artıq deməli sən axtardığın idman növü doğrudan da qoyur. Yəni mən bu idman növünü seçmişəm, yəni şükürlər olsun ki, sizdə peşman deyiləm. Bildiyiniz ki, burada travmalar qaçılmazdır, burada travmalar çoxdur bu idman növündə. Mənim missiyam ondan ibarətdir ki, mən ilk növbədə dünya arenalarında, yəni Okeanobis tərəfində bayrağımızı, himnimizi, gerbimizi, milletimizi layiqincə təmsil edirəm və tanıtdırım. Mən bundan doğrudan da qürur duyuram. O idmançıların qarşısında mən baş edirəm ki, hansı ki o idmançılar Azərbaycanı tanıtdırır. Burada nə məsələdir ki, tanıysan kimlərdir? Hə, qəsəb uşaqlar, bizim fragmanı. Nə məsələdir, nə olur? Yaxşıdır, qıraqdan baxanlar var, yenər var. Gəl, sıxın, bax. Yəni, belə şeylər olanda sənin belə sakit durmamağın, yaxınlaşmağın yaxud da o böyük bir şeydir. Çünki niyə görə? O yaş dövrdən hamı keçir. Məktəb vaxtında, nə bilim, institut vaxtında. Olur mu? Müəyyən bir, ha, olur da. Yəni, baxırsan da əksəriyyət də boş-boşuna söhbətlərdir. Yəni, bu olan bağlı fikir bir dinlə. Biz belə şeylərdən uzaq oluruz. Bizim missiyamız, yəni mən bir yavlar dedim, idmançı olaraq biz bayrağımızı tanıtırmaq. Bu təbii ki, küçədə anlaşılmamazlıqlar olur. Yəni bu şeyləri çalışmaq lazımdır ki, yəni sülh yolu ilə mehribançılığına qardaşlar. Ya da yəni ki, nəyə lazımdır, boşu-boşu. Yo, elə qəsəbə deyil, elə çəkirik burada evin. GoPro'm düşdü. Shape yourself. Mən Məmmədov Mehman. Mən bir Tofiqin bir dostu kimi danışmaq istəyirəm. Yəni bu layihə doğrudan çox xoşuma gəldi. Baxmışam, izləmişəm. Sağ olun ki, işıqlandırırsınızlar. Fərqi yoxdur idman sahəsində ya bir hansısa biznesmen olur ya iş sahəsində də. Çəkilən əziyyət yerdə qalmır. Tofiq də elə bir idmançıdır ki, elə bir qardaşdır ki, elə bir dostdur ki, yəni çox əziyyət çəkən olub. Məsələn, bu uşaq əl qırılır, məşqdən qalandır. Nə olur olsun, onun üçün məqsəddir də, inşallah ki, öz məqsədində çatdır. Tofiq Musayev birdən-birə Tofiq Musayev olmayıb. Ya biz də bu idmanda nəsə eləmişiksə, o birdən-birə olmayıb. Hamısı əziyyətlə bağlı olan bir şeydir. Hamımız fəhlədə işləmişik, hərəmiz bir işin qorxundan tutmuşuq. Amma məqsəd olmalıdır. O məqsəd də varsa insanda, gedib ona çatacaqsan. Hal-hazırda məşqə gedirik Tofiqlə. Məşq neçədə başlayır? Saat 5-də. Bəli. Gündə neçə dəfə məşq edirsən Tofiq? İndi 2 dəfə. Səhər, axşam? Səhər saat 8-dən 10 kimi və axşam saat 5-dən 7-yə kimi. Yəni bu gün ərzində adi vaxtı bizim
söz nəyə gətirib çıxardı? Lübov bir işdə, lübov bir yerdə. Axırda nəticəni əldə eləmək istəyirsənsə, o pornu məqsədli şəkildə həm məşğul eləməlisən, həm də işvi görməlisən. Bir gün, iki gün bıraxdın, fokusun başqa yerə getdisə, orada istərsinməz ona effektin verir. Yəni, ümumiyyətcə belə deyim də sizə, profesional idman yəni, belə şeyləri bağışlamır. Yəni, idmandan kənarlaşmaq, aylarla, nə bilim, idmandan uzaq olmaq. Yəni, təbii ki, travma qaçılmazdır, travma olsa aydın məsələ. Hətta belə travma ola-ola da, yəni ki, ayağında travma varsa əllərlə məşq edirsən. MMA-da fərqlidir, niyə? Həm qarışıq olduğuna görə çox çətindir, həddən onlar. Travmaya daha meyillidirlər də, yəni ki, travma... Sən, yəni travman 100% var, 11-dən travmasız o idman yoxdur, yəni sə. Ən pis travmanın hardına vaxt olub, hard olub, yəni keçir. Ən pis travmam olub, ayağımda olub, yəni ki, ayağımdan əməliyyat olmuşam. Sonra əlimdən əməliyyat olmuşam. Daxırıncı döyüşdə bu əlimdən buradan travma almışam, yəni hələ ki, həkimlərin... Axırıncı döyüşdə də əlimdə travma ola-ola döyüşmüsən, hələ? Əlimdə sınıq var idi, hal-hazırda yəni mənim kontraktıma görə döyüşüm vardı, yəni sınıq bərpa olunur, baxmayaraq ki, yəni şiş qalır hələ ki. Yəni o bir mazollaşıb, bu belə deyil. Uğura çatmaqdan ötürü nələr isə qurban verməsən. İlk olaraq maddi vəsait yox, ilk olaraq ölkəmiz naminə, bayrağımız naminə, yəni millətimiz naminə. Doğrudan da ki, bizim millət döyüşkən millət. İdmançılar üçün motivasiyadır bu ki, o yer tutandan sonra işıqlandırsınlar. Həm məqsədin, həm borcumuz odur. Gəlib həm Tofiqin nailiyyətini danışaq. Zakadrım, qıraqda əziyyət var. Ona görə həm idmançını danışanda biz müəllimlərin də danışdırırıq ki, bu necə oldu, bu nətər oldu, yəni bu elə-belədən gəlib olmur. Onu da istəyərdim ki, özümüz də danışasınız. Tofiq başqa aləmdir. Belə biraz loru dildə çev. Tofiq özünü tanıyan oğlandır. Tofiq çox əzimkar, çox işləyən, çox qabiliyyətli, qanazağlı. 3 ildir işləyirik oynan biz. Ruslan müəllimlə çalışırıq, çiyin bə çiyin. İndi qabağında lider Tofiqdir, Vüqardır. O ki, qalmışdı Tofiqa. Deməli, həftədə heç yox, 2 dəfə, 3 dəfə oyuna işləyirik. Stoykasını düzəldirik, yəni K1. Qalan işləri Ruslan müəllim görür. Yəni, bütün bu parterdir, güləşdir, fizikasıdır, ring mənliyidir. Stoykada daha çox üstündür. Oyla rahat işləmək, çünki o məni hər göz qırpımında məni başa düşür. İstədiyimi döyüş zamanda həyata keçirdə bilir. Onu hər döyüşçü onu eləyə bilmir. Rusların bir yaxşı sözü var, deyir, yez bayez, yez voyn. Yəni, Azərbaycanca onu tərcümə eləsək, var deyir döyüşçü, var cəngavər mi deyim, samuray mı deyim. Yəni, Tofiq belə döyüşçü. Yəni, belə loru dildə yerilməlidir sən. O qabaqlar, bayaq uşaqlarla danışanda çəkiliş gedir. Deyəm ki, bunlar Spartansudurlar. Yəni. Evdə oturmaqla, qıraqda durmaqla, zala getməməklə nailiyyət mümkün də öyle olsun. Yaxud da mən çıxım, məşq eləmədən qalib olum. Mümkün günləri sən ola bilər, dünya çempion olasan. Bəzi bizim idmançılar kimi, məsələn, nailiyyət əldə edirlər. Sonra nailiyyətdən sonra gələndə bir rahatlaşma gəlir. Bura gedəndə təzə öbür yarışa gedəndə ucuzlar. Niyə görə? Çünki həmin o fokus, o gözündə o alov o olmur. Yəni sən nə bu fikirlə razısan? Yəni çox idman edən razıyam nəyə görə? Çünki istər onlara belə deyə də bizim ali baş komandan Cəmil Əməliyev cənabları yəni bizim idmana göstərdiyi diqqətə qayğısı səyidir ki, bu üçün Azərbaycan idmanın keçmişini tanıdır. Bu günlərə artıq hər bir idman növündə Azərbaycan öz gücünü sübut edir və etməyə də çalışır bu üçün idmançılara. Nəyə görə bir idmançı ikinci dəfə o nəticəni belə bilir? Təbii ki, travma hər bir idmanda qaçılmalıdır. İstər peşəkar, istər qeyri-peşəkar. Travma baxımından uzmaq tam başqa, amma maddi vəsaitdə köklənib idmandan kənarlaşmaq, mən deyərdim ki, bu işi yenə bizim Azərbaycanda yəni ən qlobal problemlərdən biri odur ki, bir idmançı bir nəticəni ikinci dəfə verə bilmir. Birinci növbədə, ya məşqçi kollegiyası məşqi düzgün aparmır və idmançı məşqlərdə davamlı şəkildə özünü göstərmir. Və yaxud da ki, idmançı müəyyən miqdarda pul vəsaiti verib, o idmançını artıq idmandan uzaqlaşdırılır. Bizi millət, cəmiyyət, peşəkar idmançı kimi tanıyır. Xalq, millət qiymətləndirir.
oyunları biz o nüfuzu itirmeli değildi. O bize gösterilen rəğbəti doğrultmalıyıq. İnsan karatedan başladığın oldu, kapaşlı deyilən bir şey. MMA'ya ne vaxt geldin? Yani sırf MMA ile ne vaxt başladın, məşğul olmalı? Mən artık 2003-cü illerde artık mən Respublika Çempiyonatında öz gözümü sınırdım. Yani qaydasında işlerim. Ve dəfələrlə Respublika Çempiyon olmuşam, dəfələrlə beyaxar türlərə qayıb olmuşam. Mənim həyatımda müəyyən çətinliklər olub. Təbii ki, həyat bu meraqdır. İnsan düşə də bilər, qalxa da bilər. Mənim həyatımda bu çətinliklərə baxmayaraq, mən qabağıma məqsəd qoymuşam ki, mən bu istəyimə çatacağım. Sözü kəsəm, çətinliklərdən söhbət düşmüşkən, bizə baxanlar, yəni hansılar ki, tanıyanlar, hansı ki, yeni tanıdılar səni, istəyirəm ki, fikirləşməsinlər ki, hər şey səndə bu idmandan olub, yəni hər şey buna gəlib çıxıb. Yəni, mən istəyirəm ki, sən söhbətimiz olduqda, yəni mən bilirəm sənə çətinliklərdən, idmanı qoyaq bir kənara. İşlədiyin yer, hani haradasın bir məsələn, ofisant işləmirsən, işlədiyin yer hara olub, hansı çətinliklərlə, yəni o yəni, idmandan kənar. Bildiyiniz kimi, yəni, Allah bütün valideynlərə can sağlığı versin. Ailəmin ağsaqqalı edilmişəm, atamın arzusu olur ki, mən idmançı olum. Hər bir idmançı yox, hər bir oğula qismət olmur ki, atasının arzusunu yerinə yetirsin və ailəsinə layiqli övlad olsun. Millətinə, xalqına çalışmaq lazım ki, layiqli övlad olsun, layiqli vətəndaş olsun. Keşkə atam mənim bu uğurlarımı görər, bu günləri idmanda hansı uyğun olmağımı, hansı yeri belə deyək də gəlib çatdım. Gəlim çatdım. Yəni zirvəni görərdi. Həmin zirvəni görərdi və daha da maraqlı olardı. Təbii ki bu alın yazısıdır. Kismət. Allah rəhmət eləsin. Çəkisi almaq çox çətin prosesdir. Bir dənə orada adı qram söhbətinə görə yarışa bıraxmaya bilərlər. Orada ən azından o 100 qrama görə, 50 qrama görə də danışırlar. Bizdə bir dəfə olub Yaponiyada. Deməli, tərəzi bizdə prosto öz tərəzimiz var idi. O 300 qram çox göstərildi. Səhər durub görür ki, 300 qram çoxdur. Bir panika düşürdün, amma panika düşmə, indi gedək saunaya gedək. Gəldi sauna bağlı, səhər saat 6. Oturub saunada, orada da bir dənə qaynar sauna idi. İnanasən, bir qram tər çıxmır bundan. Gördüm ki, bu uca əziyyət çəkir. Bunu... Verib də hər şeyini, uca istərsən, uca su yoxdur da uca. Ha, bu quruyub uca, su qoydu. Aha. Buna deyirəm, Əşid Tofiq, heç nə olmaz, gə gedək orada mən danışaram bunlarına. O işim gəldi. Gəldi, elə durdu tərəzi, rovna 70 kilo. Akasiya bizdə tərəzi 300 qram çox göstərdi, o da əziyyət çəkirdi, panikaya düşmüşdü. Onlara çıxır ki, onda sizə, müəllimlərə, yəni öz tərəzi olsa, bir 200 qram, 300 qram yuxarı qoysaq ki, psixoloji olaraq bu yuxarıdır, salmaq daha rahat olar da, bu məsələdəki kimi. Show your passion. Həyatda belə bir şey var da, yəni küçədə, məktəbdə, ali məktəbdə, yəni əskərlikdə hər bir insan buradan hər bir sferada sən özünə orada dost qazandırsın. Və bir şey qaçınılmaz ki, insan problemə düşəndə hamı səndən üzü döndərə bilər. Bir tək sənin ailəndən başqa. Mən bu yerlərə gəlib müəyyən bir çətinliklərdən keçmişəm. Mən fəhləçilik eləmişəm, mən axrana da işləmişəm, dükanda da işləmişəm. Bunun müəyyən mənim belə çətinliklərim olur. Yəni buna baxmayaraq mən ardıcıl idmamı davam elətdirəm. Yəni işləyə-işləyə, yəni fəhlə işləyə-işləyə, həm də zala getmişsən. Olub ki, mən marşrutda mənə dəfələrlə deyiblər ki, sən bezmədən bu suki ilə gerib gəlmədən, gerib gəlmədən. Amma bu iki gündə həmin insanlar mənə fəxr edir. Hər bir uğra gedən yolun, hər bir çətinliyin arxasında müəyyən bir hasandır. Yəni o hasandığı sənə ancaq Allah Taala nəsib edə bilər. Yəni doğrudan da nələr isə qurban verməsən ki, sən nəyəsə nail olasan. Sa, elə belə çəkəcəksən ha bunu. Su. Atlısına. Aprel 15-i gəlsən Yaponiya. Martın 10-u gəlsən spora. Allah. Yəni, mən aprel 15-i döyüşürəm, martı mən 10 gün qabağızdan gedirəm. Yəni orada adaptasiya üçün yəni çalışırıq həmişə tez getmək üçün. Çünki orada yuxu rejimi var, saat fərqi var. Ona görə biz çalışırıq ora bir 10 gün qabağızdan gedirəm ki, ora uyğunlaşaq. Mən sizə sual niyə gətirdim? Orada indi Kitayzat koronavirus məsələsi vardı. Yaponlara qeyb çıxmıyor ki, məsələ. Cəmiyyət olaraq hamısı maskada gəzirdi. Yəni biz də təbii ki, elə yəni ki, çalışırdıq. Yəni özümüzü qoruyaq, spirtdən çox istifadə edək, əlimizə, burnumuza, yəni nə lazımdır özümüzü qorumaq üçün o şeylərdən istifadə edirdik. O vaxt gedəndə də maskanı gəzirdilər bu? Bəli, bəli. Yəni onlara belə deyək də. Əks
əksər insanlar, yəni bu virus çıxmamışdan qaba öz gülüşlərini gizlədirlər. Virus deyil də, yəni xəstəlik deyil. Şey, burası öz gülüşdən gizlətmiş maskadan. Həm özdən qoruyurlar, həm də belə bir ənənəyə çeviriblər ki, maskanı. Tofiq, birinci sən hansı ki döyüşdüyün vaxt yadına düşürdü, birinci sənin rəqibin o kim olub? Lat birinci. Və hansı o sırf o orqanizasiyada olmasan, orqanizasiyada təşkilatda. İndi çox hamı bilir sən Rizindəsən. Norizindən qabaq mən bilirəm ki, başqa təşkilatlar olub. İstərsən bir balaca informasiya verəsən. Hansı təşkilatda necə idi? Ən güclü rəqibin kim idi? Mən düzdür, hamı güclü idi. No, bunların arasında 100% bilirəm ki, yəni ən azından o güc baxımından hiss eləyirdin də ən çətini kim olub sən? Bir də ən rahatı kim olub? Bu beynəlxalq turnirləri və yaxud da bu professional döyüşləri nəzərdə tutduysa, mən ilk döyüşüm oldu mənim Qazaxıstanda. Qazaxıstanda olur, Almatıda. Bir gündə biz finala kimi 4 döyüş keçmişik. Orada mən 19 yaşım var idi. Pol final döyüşündə düzdür, çətin rəqibi. Çətin rəqibi, yəni o boğucu fənlə qalib gəldi. Mən çətinliyim olur və final döyüşündə mənim rəqibi Udodo Bolinvalivaya düşmüşdü. Yəni onda belə deyim, reyting cədvəli yox idi. Bilmirdi, anlayışımız yox idi. Bu döyüşdə belə deyildi, ofisial neşəyə də qatışıyoruz. Bu iki gündə hamı bilir ki, mən rekordum 18-3-dür. Amma mənim o 4-5 döyüşüm ofisial neşəyə qatışı yazdım. Yəni ofisial 18 qələbə, 3 dənə məğlubiyyətim var. Bəli, mən belə döyüşdüyüm insanların içində güclü rəqiblər çox olub. Olub Zoran Peter Qarayev olub. Olub mənim güclü rəqibim final döyüşündəki Patrik Ferreira Fidmo. Zərbələri çox ağır idi. Doğrudan da yəni vestli idmançı idi, adlı sanlı idmançı. Həm adlı sanlı idmançı, həm adlı sanlı görə döyüşü var. Və vurduğu zərbələrdən elə bəlli olur ki, atdığı zərbələrdən bəlli olur ki, yəni bu idmançı nəyə qadirdir. Həm də sən onun sınıq əllə vuruşmuşsan ondan. Onun üçün belə baxanda böyük bir mən final döyüşündə əlimə keyidiciyinə vurmuşlar. Yəni mən o döyüşdə qatılmışam. Hazırda 13-cü yerdəsən. Bəli, dünya reytinqində 13-cü yerdəyəm və bu mənim üçün bir tarix. Tarixdən əlavə, yəni o dünyanın o cürnə adlı sanlı idmançılarla bir kartda, bir main kartda döyüşmək doğrudan da bu qürur verici istidir və hər bir idmançıya qismət olmur. Tanımış dünya üzrə boksyor Floyd Mayweather'la bir kartda vuruşmaq, Fyodor Yemelyanka kimi imperator. Yəni DK Bronski 2019-cu ildə. Bəli. Yəni o yəni, bu insanlarla bir kartda vuruşmaq, bir eyni ringdə öz belə deyək də, gücünü sınamaq, mübarizə aparmaq doğru. İdmançı nəsib olmaq. Yemelyanka kimi, yəni ona imperator dedilər də Pride-da. Rizində Pride-ın demək olar ki ardıcılığıdır da. Yəni o barədə bir vaxt qısa məlumat vermək istəyirəm. 1993-cü ildə yəni bu Rizin Pride kimi fəaliyyət göstərirdi. Artıq 2005-ci ildə UFC Rizini bütün döyüşçiləri ilə bərabər 100 neçə milyon dollara artıq bu təşkilatı əldə elədi idmançı qarışıq. Yəni Rizin özü. Bəli, UFC-nin özü. Bu deməkdir ki bugünkü gündə UFC-nin çempionlarının əksəriyyəti Rizindən getmiş insanlardır. Yəni ələk filtr yəni, oradan olur. Bəli. Oradan yəni bir çox idmançılar olub. Alistar Over olub, Vitor Belfort olub, Tito Ortiz olub. Yəni mən adını çəkmədiyim bir çox idmançılar var ki, hansı ki onların dəstə xətti olub Pride-da, yəni ki indiki Rizində və UFC-siz güclərini sınayıblar. Hərəsi də öz seçi kateqoriyasında UFC-nin kəmər sahibi olub və artıq bunlar Yaponlara şərt qoyublar ki, 5 il, 6 il siz heç bir təşkilat atmayacaqsınız və biz belə fəaliyyət göstərəcəyik. Artıq 5-6 ildən sonra Rizin bu 21-ci turnirini keçirdi artıq. Rizin Pride-dan yadından çıxardığından sonra, Rizin kimi fəaliyyət göstərməyə başlayandan sonra artıq Rizin Bellator-la bir yerdə başlayıb yarışlar keçirməyə, ilk yarışlarını. Köhnə Pride köhnə idmançılara kimi bu günlərə artıq Rizinə axın daha çoxdur. Nəyə görə? Çünki orada idmançıya diqqət var, qayğı var. Mən final döyüşündə bir Yaponiyalı xanım... Xanım ağlayıb. Bəli, mənim əlimdə köynəyimi çıxardı. Köynəyin üzərində mənim şəkilim var idi. Elə bir köynəyə çıxardı. Əlində o köynəklə mən final döyüşünə qalib gələndə o göz yaşlarına hakim ola bilmə, ağlayırdı. Bunların gör idman mədəniyyətinə bax da. Yəni idmanda başqa vətəndaşdır, başqa yerdə fərq qoymurlar. Bəli, bəli. Yəni bunlar fərq qoymurlar.
UFC'nin sırf o reklamında, UFC'nin tanınmağında Conor'un böyük bir rolü oldu. Ən azından bu elədiyi şovlarla, yəni ki bunu. Bir dənə sualım var sənə. Conor yoxsa düzdür, mən şey Həbib bizim özümüz kili, hamımız ona ürəkdən biz balet eləyirik. Yəni ki biz onu yəni biləm ki özün də onunla tanışsan, dostsan, həm də sizin sparringlarınız da dəfələrlə olub öz aramızda. Yəni sualım elə ondan bağlıdır. McGregor yoxsa Həbib? Mən sizə açıq deyəcəm, yəni hər şey. Yəni döyüş üslubuna görə, o mənim döyüşümlə onun döyüşü belə deyildi, bir-birini tamamladığına görə, ayaq üstə döyüşdüyünə görə mən McGregor deyə. Yəni stil oxşadığına görə. Bu pançerdə ayaq üstə döyüşür və publikanı ələ alır. Amma təbii ki, yəni bu heç də heç nəyə dəyişmir. Sadəcə nə əsas nəticədir. O cür nə idmançını yenibsə, o cür nə idmançıya qalib gəlibsə, təbii ki, bu da onun daha bir özəlliyidir deməkdir. Həbiblə özün dostsan, özünlə məşq eləmişsən də Həbibin özünlə. Ondan bağlı fikirlər necədir? Məşqdə necədir? Yəni ki bu televizorda gördüyüm kimidir. Yəni mən bildiyim görə sadədir, belə rahatdır. Yəni özün də onunla məşq eləmişsən, sparringdə də çıxmışsan. İndi ən azından onun gücünə bələdsən də. O çəki kateqoriyasında artıq bu ən pik nöqtədə olan idmançıdır və ən pik yerdədir. Mən oyna zalda belə münasibətimiz yaranıb, yəni belə sparringlə idmançı kimi tanış olmuşuq. Yəni buna baxmayaraq da sadə insandır. Yəni özünə görə mədəniyyəti var, özünə aparma qabiliyyəti var. Bakıya gələndə burada ona idmançılar arasında kimi tanıyırsan sualı veriblər. Yəni sənin adı Tofiq Musayevi özü yəni qeyd edib. Həbibin özü ilə sparringdə olmusan. Demə görə indi aydı məsələn sparringdə bir ringdir də istər-istəməz burada vuruşursan, burada pressə yox, bir şey yox. Mənim ona maraqlı sparringim olub, yəni bir sözün nəsinin mənasında belə dicirişmişim. Yəni sparring doğrudan da yoxsa ümumi idi, yoxsa ümumi doğrudan da həm döyüş belə xarakteri var, həm güləş üslubu daha. Mən deyərdim onun indi-indi tam mükəmməl olub, yəni ayaq üstə döyüşü. Doğrudan da artıq yəni bir idmançı olaraq yəni Qafqazı bu günkü gündə Amerika kimi böyük yerdə Qafqazı o tanıtdırır. Bir yaxşı söhbət gələndə bu maşında söhbət eləndi. Dedi ki, mənim Həbib yaxşıdır deyir. Yəni ancaq Conorun döyüşü daha qəşəngdir, gözəldir, yəni zirəl işindir. Tofiq onda həm Conorla şeyin Həbibin qarışığıdır da belə baxanda. Onun üçün fərq etməz. Yəni bu məsəl Həbibdə biraz güləşə meyllidir. McGregor isə stoika meyllidir. Dəstə istəsə ayaq üstə. A Tofiqdə şükür Allaha ki, ikisi də var. Lazım olsa parterdə, lazım olsa da belə o vuruşma. Hər tərəfli yaxşıdır Tofiq. Məndən soruşurlar deyirlər ki, Tofiqin zəif, как правильно сказать, ну, слабое место, а, тереф. Мен фикирләширәм, дирәм ки, билмирәм хансы тарафы зәифдер. О, onun döyüşlərinə baxıram, elə rəqibləri döyür, məsəl üçün. Eləsi var stoykada döyür, özü seçir taktika, bic vuruşur. Napralon. Ay sağ ol. Ha, beyni. Yəni ki, bu adam rast yerə saldı, yerdə döydü. Lazım oldu nəvəm boğdu, lazım oldu, əllə vurdu, lazım olan da baxır da, ucu şeyə baxır. Ucu şey sırf döyüşün gedişatına baxır. Sizin döyüş növünüz hansı ki smashing-dir. Yəqin mən düzgün vurğulayıram. O tamamilə başqa bir fəlsəfədir, başqa bir formatdır. Tofiq ilə bizim planlarımız var. Yəni qabaqda böyük yarışlarımız var. İndi kəməri götürməyinə götürmüşük. Onu əldə saxlamaq lazımdır. Ən çətini. Bəli, indi onun yəni ringdə taktikasını, texnikasını biraz da təkmilləşdirmək lazımdır ki, yəni ona heç kim yaxın gedə bilməsin. Gedməzdi inşallah. Gedə də bilməyəcək, çünki gən də deyirəm, Tofiq başqa bir döyüşçüdür. Təsəvvürün ki, sınıq əllə bağdan final olur. Biz gərək elə bir motivasiya verək ona ki, o gələcəkdə nəinki kəməri qorusun, saxlasın, Amerika üçün gedib çıxsın və ona qadirdir. Mən bayaq qeyd elədim Ruslan müəllimlə danışanda. Dedim Həbib parterdə güclüdür, McGregor stoykada. Ancaq Tofiq hər ikisində. Yəni mən də Tofiq zorda olanda Həbiblə onu stoykada döydü. O da biraz bayaq onu demək istəmirdim ancaq müəllimi dedi. Biraz stiçko oldu orada söhbət qalxdı, ayırdıq, zad elədik. Roski getdi. Ya Roski Tofiq onu döydü. Ya orada İngilizcə də oldu, sonra gəldi üzr istədi falan o yəni. Fight for your dream. Mən bir şeyə toxunmaq istəyirəm, elə verilişimiz elə maraqlı yerində. Biz öz idmançılarımızın qədrini bilməliyik, biz öz idmançılarımızın qürur duymalıyıq. Hansı ki o insanlar canını, qanını
milletini doğrudan da ki çatdırır. Yani neye qadir olduğunu ülkenin bir çox yerlerinde himni səsləndirir, bayrağını tanıtırır. Biz o insanları göstermeliyiz dəfələrlə, efirlərdə, verilişlərdə. Onların da işıqlanmağa ehtiyacı var. Yani her yerde istəyirsən işıqlandırmaq lazımdır nailiyyətini ki və ondan sonra gələn adamlar hansı ki zalda məşq edirlər, görsünlər ki buna qiymət verilirsə deməli mən də məşqimi yaxşı eləyim ki mən də qiymət edirsin. Yani o artıq gənc olaraq bütün potensialını üzərə çıxarmağını ötürü daha da əzimkar, daha da ürəklə məşq edəcək ki doğrudan da bu günləri 10 milyon milletin içinde artık bu parmağla gösterilir sözün yaxşı mənasında ki seçilir. Nəyinə görə seçilir? İdmanına görə, verdiyi nəticəyə görə, titullarına görə seçilir. Məqsəd nədir? Sən ümumiyyətlə gələcəkdə hansı planları qurursan, yəni gələcək üçün? Yəni ilk olaraq elə sizin verilişdə qeyd etmək istəyirəm ki, mən artıq o kontrakt bağladım Rizimlə 3 döyüşə. Mən bilirəm ki, gözləyirdim. Yəni onlardan. UFC də burdan. Bəli, UFC də mənə təzyiq göstərir, istəyirlər ki, mən orada döyüşüm. Yəni biz hər şeyə strateji yanaşırıq. 3 döyüşdə kontrakt bağlamışam. İndi aprelin 15-i birinci döyüşümdür və növbəti döyüşdə artıq növbəti döyüşü 2 döyüşü qalib gəldikdən sonra artıq mən Rizinin öz kəməri qızılı rəngdir. Və mən o barədə düşünürəm, o sahədə düşünürəm ki Rizinin kəmərini də götürəndən sonra artıq Grand Prix'in kəməri məndədir. Növbətdə və Grand Prix olsa 70 kiloda kimsə qalib gəlsə mən o Grand Prix'in kəmərini ortaya qoyub onunla eyni rəngdə mübarizə apara bilərəm. Sizin kimi insanların fikirləri, sizin kimi insanların müsahibələri, sizin kimi insanların düz sözləri, yəni demək lazımdır, lazım olanı ki, olur ki, insanlar görmürlər, ancaq deyəndə nəsə istərsəmə çatır. Cavanlarımızı mən dəvət edirəm, boksdan, kickboksdan, MMA ilə məşğul olsunlar. Çünki belə baxıram, bu axır zamanlar cavanlarımız yolunu azır, yəni mənim qulağıma çox şey gəlir, çatır. Yəni sizin fikrinizcə bu boyda şərait yaradılır dövlət tərəfindən. Bəli. Qabaqlar bu şərait yox idi. Yox idi. Mən idmanla məşğul olanda belə bir şərait yox idi. Yox idi, əlbəttə yox idi. Bu 10 ildə bizim dövlətimiz, yəni prezidentimiz sağ olsun ki, belə bir inkişaf etdirib. Mən fikirləşdiyimə görə bu işlər olanda adamların sayı idmanla məşğul olan artmalıdır. Bəli. Bizdə deyəsən azalma gedir. Azalma ona görə gedir ki, yəni dəvət az gedir də. Yəni şərait var, dəvət yox. Bizə baxırsan bütün günü azca çalmaq, oynamaq. Agitasiya. Yəni show proqramlar, Rusiyan proqramına baxırsan Bayec kanal bütün günü döyüş növləri verir. Cavanları buna çağırır. Biz televizor yandırırıq, ancaq nədir oxumaq, oynamaq, meyxana. Bəlkə millət ona meyillidir. O da ola bilər. Çünki millətin motivasiyasını. Bizim kanallarımız da var hansı ki idman kanallarımız da var. Çox olsun idman kanallarımız. O cavanlar görsün, əzimkar olsun. Bilmək olmaz sabah nə ola bilər. Bizim cənab prezident biliyorsa əmr verdi getdiyim müharibəyə. Yəni bizim aciz olmayaq. Əlbəttə hazırlıq olar. Cavanları mən dəvət edirəm. Gəlsinlər məşq eləsinlər. Ha Tofiq, istərsən məsəl məşqçinin böyük rolu var. İdmançının bir zakulisi. Ruslan müəllimin sənin işində çox böyük bir dəstəyi var, həm işi var, həm özündə həm hər yerdə qeyd edirsən. Mənə gəlir ki, elə müəllimlər olsa Azərbaycan idmanında fərq etməz hansı sahədə çox böyük rol olardı. Ruslanla bağlı, Ruslan müəllimlə bağlı fikirlərimi istəyərdim, bilim. Yəni bir sözlə mən onu qeyd etmək istəyirəm ki, qısa deyəcəm sadəcə, o insanın mənim üçün yəni əvəzi yoxdur. Yəni bir müəllim olaraq, bir insan olaraq. Sanki o insan kitabdır da, biz onu vərəqləyib, yəni həyatda nəyi, necə, nəyi, harda, necə qiymət, dəyər vermək lazım. Biz ondan çox şey öyrənirik.
Yani klasav seyirgeni. Şükür Allah'a ki, yani esas onun dil gücü dil başladı da. Doğrusu o bilir ne dövüldü, ister istemez ucu hansı strategiyle dövüşeceği. Hem de ucu dövüşerken sen de ucu başa çürsen ki, bu elədiyi düzdür. La düz gelmese diyeceksin ki yok geçme de ister istemez o meseleler var da. Vuruşanda 4 tane gözü olur, 4 tane kulağı olur. Prosta elim çatmır. Kim üçünse o Tofiq'in tuttuğu yer böyle bir zirvedir. Oca ben onun yerine gelip çıksam. Ancak bilmem ki Tofiq için o hele istediği yerde öldü. Ha? Aydın meseledir ki hele bu hele başlangıcdır. Kariyeranı hansı neçə yaşında istiyorsan? Yani təxmini, məqsədin nədir, fikrin nədir? 35 yaşından gelirsin. 35-35'e gelip, mənim gelir ki o kariyeri başladı. Ona vaxt onu düşündünsə. Biz Amerika'da zborda olanda orada bir tane pencere var, deməli yol keçir qabağımızda. Elə bir prikrestikdir da. Bir tane uzun yol deyib belə gedir. Ağaclardır belə. İyi otururduq bununla, baxırdıq yola. Tofiq de deyir ki, müəllim, bu yolu biz gedirik sənə, axırı görsənmir hələ. Deyirəm, yox, axırı kimi hələ var. Hələ təzə başlamışıq. Hələ təzə başlamışıq. O dediyi məqsədlərə gəlib çıxandan sonra, 35-də deyəcək qaqaşı, yox, bir 40-a kimi də gedirəm də. İndi baxır onun o Allah'ın içinə. O travmalar var, Allah göstərməsin bu şeydir. Biz heç kəs deyə bilmirik ki, sabah necə olacaq. Mən bunu saxlayıram həmişəm. Mən deyirəm, bunda stop yoxdur da. Bu elə 50 yaşını kimi də vuruşacaq. Futbolda məsələn Zidan yaxşı futbolist, heç vaxtı yaxşı trener olur, etk olur da belə bir şeylə. Ancaq Zidan tamamilə başqa bir fəlsəfə ilə bu futbolu bitirən kim keçdi 3 dəfə də liqa çempionu götürdü. Deməli bu psixoloji təsiri idmançılara çox güclüdür. Bu sizdə də o psixologiya məsələsi biləm ki 100%dir. Adıcı bir izləyəndə görsən, məşqin özündə deyirsən ki, ora yox belə. O bir daha o bir tuşka ilə də şeydən çıxdı. Arxada hala neymişsə o momentində. Onu test edilir, hələ də telefonda da göstərmiş 4 tane variantını. 35-40 inşallah. Sonra nə? Nə fikirləşirsən? Hansı məkanı istəyirsən? Neyini mi istəyirsən? Yəni yoxsa fikirləşməmişsən? Müəllimlə bir hər şey fikirləşirik, bir yerdə gəlirik. Bizim üçün ən əsası yoxdur, dövlət işi olsun, özəl bir işi olsun. Bununla ilgili də nə olacaqsa vətəndə olacaq. Mən belə fikirləşirəm, mən Tofiqə dedim bu qaydanda, dedim ki, Tofiq, bu yarışdan sonra udmasan, indi sən dost, tanış, nə bilim, hərəsi bir şey təklif eləcək, deyirəm, heç kəsə baş qoşma. Deyirəm ki, biz deyirəm bu şeyə, bu как сказать, мы этого добились, каким, necə nail olmuşuq da. Biz hər şey qoyduq qırağa, heç nə fikirləşmirdik ki, ay iş belə, nə bilim, pul belə qazanır. Ancaq məşq, zbor, yarış, bir yerdə, bir otaqda qalırdıq, səhər dururduq, bir yerdə məşqə, bir yerdə qadırdıq, yeməyi özümüz bişirirdik. Bir dənə problemimiz yox idi, heç nə fikirləşmirdik. Ona görə biz ona nail olduq. Əgər sən başladın başqa fikirlə yaşamağa, mən gedirəm idmanla, sən onda gedəcəksən, ola zisən, nə bilim, tükanla sızacaqsan, yəni nə işdir, zisən. Tofiq də şükür Allaha, Tofiq də belə şey yoxdur. Tofiq dedik ki, İdmançılar var indi, bizneslə meyillidirlər, həm paralel. Mənə heç nə lazım deyil, mənim məqsədim var. Biz başlayanda bizə heç kim inanmırdı. Bizim məqsədimiz var idi, bu hələ başlanğıcdır da. Bizim məqsədimiz var. Qoy məqsədimizə çataq, ondan sonra oturub fikirləşərik. Neyini? Çünki biz hansı işə başlasaq, neyinəmək istəsək, biz ona da nail olarıq. Tofiqin ən xoşladığım xəsiyyət nədir ki, o Rustan sözü var, uporlu, nədir ki, inatkardır yarışına baxanda. Mən sizə bir söz deyim, çox adam bilmir də onu. Məsəl üçün biz gedmişdik, birinci Fight Night'in yarışı idi, Tofiq orada vuruşurdu. Deməli, onun birinci raundda barmağı sınmışdı, bu sümüyü sınmışdı. Mənə deyir ki, gəlib birinci raund qutarıb, deyir ki, müəllim, barmağım sınıb, əlim sınıb. Deyirəm ki, əlimi bir dənə verir, hansıdır? Bu, birinci bu barmağı sınmışdı, buradan. Yox, orada sınıb. Mən buna dedim ki, Tofiq, gəl saxlayaq da döyüşü də, əsas sənin canın sağlam olsun da. Deyirəm ki, lazım deyildi, yox, mən deyir, vuruşacam. O şimdi nəyəsə, bu vuruşdu. Deməli, bir dəfə sınan əllə, barmaqla vuruşdu. İkinci dəfə Murad Şahbanovla vuruşurdu axmaqda. Deməli, birinci raundda necə vurmuşdusa başına, bu sümüyü sınmışdı, buradan. Əməliyyat olub. Deyə, buradan əməliyyat olub. Deməli, bu birinci raundda. Elə bu sınan əllə, bu deməli, üç raund vuruşdu. Üçüncü raundun ortasında o birisi dəsmal atdılar. O şimdi sınıq əllə vuruşdu. Sınıq əllə, elə sınan əllə də vururdu onu.
Bu dəfə də vuruşanda mənə elə bir birinci döyüşdən çıxdı, mənə dedi ki, müəllim, mən deyəsən əlim sınıb. Bilirdim ki, bu əllə vuruşacaq. Birinci raundda vururdu, vura bilmirdi, hiss eləyirdi elə ağrısı. Birinci raundun axırı uje keymişdi. Həm də ki, adrenalin qalxır. Ona görə də o əlini sınığı zadı yaddan çıxartdı. Mənə maraqlıdır ki, məsələn, məşqçi səndə kənarda durmuşsan, düzdürmü? O adrenalin onda necəsə səndə də oynayır da, istər-istəməz adam narahat olur. Özümüz qırağdan baxanda balet eləndə biz özümüz narahat oluruq. İndi sən gör hansı orada şeylər keçirdirsən də. Ən belə çətin düşdüyü moment, yəni yadda qalan moment hansı olur? Axırıncı döyüşü pitbullla vuruşanda, deməli biz küncdə oturmuşduq, iki dənə belə bərk zərbə buraxmışdı. Güclü zərbə buraxmışdı. Mənə dedilər ki, saxla döyüşü, saxla döyüşü. Mən qərar verməli idim. Mən dedim ki, yox. Bilirdim ki, olacaq. Mən fikirləşdim ki, saxlasam özümü bağışlaya bilmərəm sonra. Vırışdı, vırışdı. Sonra girdim ringa, yüzünə suzat vurdum. Bu dediyə orada şeydə də düşmüşdü, televizorda da. Deyir ki, əlim deyəsən sındı. Lap pis ağrıyırdı da əli. Suzat vurdum üzünə, baxdım bunun gözünə, dedim ki, saxlayın döyüşü. Gözünə baxdım, gördüm ki, gözü parıldayır. Dedi, yox. Dedim, davay, get vuruş. Bir dənə bax, o çətin momenti, gəldim, oturdum. Çətin həm döyüş, həm də məsuliyyətli döyüş olmayıb da. Yəni, bu pikıdır da, bunu necə bıraxasam o momentində? Nə, mən bağışlaya bilməzdim özümə. Nədir ki, o özü də özünə bağışlaya bilməzdi, mənə də bağışlamazdı. Düşünürəm, çox maraqlı veriliş alındı. Motivator layihəsinə özlərinə təşəkkürümü bildirirəm. Peşə komanda ilə ümidvaram izləyicilərimizə motivasiya verə bildik. Hamıya məsləhət görən bütün sosial şəbəkələrdə Motivator Azərbaycana abunə olsunlar. Bura çox maraqlıdır, ən əsası faydalıdır. Beyond. Great.